Bu gün bəzi insanlar, yəni 9 iyulu Qurban bayramı çək, kimi qeyd edirlər. Yəni onlar iddilər ki, bu günlər ay 10 günlüdür, yəni Zil Hicce ayının 10-udur. Elə isə biz beynəlxalq proqramlarda ayın fazalarına baxaq. Görək bu gün 9 iyul ay hansı fazadadır. 1-ci proqramda 9 iyul 2022-ci il saat 04:04 -04, süb namazından artıq 12 dəqiqə keçib. Ayın işıqlanması 71% yaşı 9 gün, Bürc Əqrəb Bürcü. İkinci proqrama təzə sürətlə baxaq. 9 iyul 2023 il 00:04 artıq azandan 13 dəqiqə keçib. Ayın işıqlanması yaşı 9.9, yəni 10 gün tamam olmayıb. Həmdə bilirsiniz ki, Süb namazından qədər sonra artıq növbəti gün üçün hesablanır. Ona görə də Süb namazından əvvəl, şam azanıncı şam azanından Süb azanına qədər olan vaxt Bu günkü günümüz hesab olunur. Bugünkü günümüz də 9.9 gün olduğuna görə artıq zilhiccenin onun tamam olmayıb. Zilhiccenin 9-udur, yəni ərəfə günü. Onlar ki, eləyə bilməyiblər, əllərində imkan olsa telefonları olsun, telefondan bax, baxsın, internetlə baxsınlar ki, ayın nə günüdür, onlara elan elədik. Ay 9.9 günüdür, Qurban bayramı deyil, ərəfə günüdür. Qurban bayramı inşallah sabah yana yəni növbətinc günçə hesablanacaq, çünki günəşin Sub başından sonra görsənən ayın ölçüləri sabahçı günə hesablanır. Allah müdafiəliyi ilə Allah sizi fitnədən qorusun inşallah.